İcazə verin, mən tez onda bu hesabatı verim, aradan çıxırım. Davam edelim, olar? Tamam. Tamam, olar. Dostlar, diqqətlə xahişə mefrə baxın. Ayın 7-sində bizim 1537 manat pulumuz var idi. 7-si dekabrda, 8 dekabrda 1 nəfər 1 manat, 2 nəfər 2 manat, 2 nəfər 5 manat. Tam xahişim diqqətlə baxsın ki, kimin yardımı qeyd olmuyorsa desinlər. Bayda hər şey ola bilər. 1 manat 8, 1 nəfər 8 manat, 3 nəfər hərəsi 10 manat, 1 nəfər 13 manat, 3 nəfər hərəsi 20 manat, 126 manat yardım eləmişdilər. 9 dekabrda 5 nəfər hərəsi 1 manat, 3 nəfər hərəsi 2 manat, 1 nəfər 2 manat 30 qəpik, 33 qəpik, 7 nəfər hərəsi 5 manat, 1 nəfər 6 manat, 54 manat 33 qəpik yardım eləmişdilər. Ondan 300 manatı 9 dekabrda Ada Freedom'un ehtiyaclarına xərcləndi. 1425 manat pulumuz qalmışdı. 10 dekabrda 2 nəfər hərəsi 1 manat, 1 nəfər 3 manat, 4 nəfər hərəsi 5 manat, 7 nəfər hərəsi 10 manat, 1 nəfər hərəsi 17.98, 1 nəfər 20 manat, 132 manat 98 qəpik yardım oldu, oldu 1557 manat. 11 dekabrda 4 nəfər hərəsi 1 manat, 1 nəfər 2 manat, 2 nəfər hərəsi 5 manat, 3 nəfər hərəsi 10 manat, 1 nəfər 20 manat ödəmə ilə dostlar 66 manat yardım olmuşdu. Dünən 12 dekabrda 2 nəfər hərəsi 1 manat, 10 nəfər hərəsi 10 manat, 1 nəfər hərəsi 1 15 manat, 1 nəfər isə 1000 manat bayaq dedim. Məxsusu yazdı mənə ki, qardaş, bu 1000 manatı valideynin ev kampaniyasına keçirir. Mənim adım yaz, minikləriniz yazına. 2741 manat pulumuz var idi, onun 1000 manatı valideynə deməli bugün ödənildi. 500 manatı bugün Azərfirdim üçün ödənildi. 1241 manatı isə qaraqda cəmisi pulumuz var. İlham Aslanovun hesabında hər ayın 15-də də bildiyiniz kimi onun 1000 manatı verməli. Yəni nəzərə alaraq ki, bu ay deməli siz deyin bayram var həm də qabaqda, biz İlham Aslanovuna ayrıcana bir ekstra yardım da eləyəcəyik Allahın köməkliyinin sizlərin hesabına. Və dostlar, Avropadan olan yardımları bir daha başdan ayağa xatırladıram. Çox xahiş edirəm, hamı diqqətlə baxsın. Çünki bəzən Avropadan köçürülən pullar 2-3 gün gecikir, bəzən 5 gün gecikir. Bəzən də kimsə orada bir dənə hərfi səhv yazsa, rəqəmi səhv yazsa, o qoşqarın hesabına gəlib çıxmır. Ona görə də hamı diqqətlə baxsın hesabata. Kimin adı burada olmasa, məbləği olmasa, dərhal xəbər eləsin ki, biz onu yoxlayaq. Beləliklə də 26 noyabrda ilk dəfə 100 pound keçirən bizim ixtiyar qardaşımız oldu İngiltərədən, Londondan. 27-sində Rüfət Seyidzadə 20-61, Məzahir Nağiyev 52-96, Nəbi Ləzgizadə 9-72, Agil Hüseynov 23-62, Rüfət Seyidzadə. Bu birisi də niyə belə kəsir rəqəmlərlə? Çünki o PayPal-la, bankdan keçirəndə bilmirəm, nəsə faizə tuturlar, o ilə bağlıdır. Mehriban Bici bacımız 72-08, Daniel Refenius 68-32, Şahinz Abdullah belə bir şey adı yazmışsa ilə 30 euro göndərmişdi. Mənim Sümzadə 30 pound. Cəmisi 284 pound 27-sində yardım olmuşdu. Ayın 28-sində Səbinə Mustafayeva 15-62, Azad Şabanov 15-62, Sadıqov Nəsimi 100 pound, Mənim Sümzadə yenə də 30 pound, Vagif Siyab 16-89, Mirəli Möfs 42-28, Ədalət M 42-28, Mustafa Əhəm, Yəqin Əhmədovdu 84-56. Sonra Şirinov 16-90, Rızayeva 84-51, Asadov M 21-13, Seydov 16-90, cəmisi 486, tam 169. 29 noyabrda Rüfət Seyidzadə 41-53, Elxan Abbas 12-65, Elşad Məmmədov 16-87, Elçin 42, Aydınov 84 pound, cəmisi 197 tam 59. 30 noyabrda Əzizən Vətənilə Lətif qardaşımız 48 pound, İxtiyar Səmədov 20 pound, Firuz İlyasov 367 pound, yəni o 500 dollar göndərmişdi Amerikadan, o 367 poundla burada bizə təqdim verildi. Cəmi 435-68. 1 dekabrda Rəhim Babay 8-39, sonra AJ Mamma 8-39, Mehriban Bici bacımız 10 pound yerindən, Qazaxıstandan bir Azərbaycanlı qardaşımız deməli 764 pound, yəni
1000 dollar göndermişti dostlar. Cəmisi 791.60 cəmin ay gün göndərilib. 2 dekabrda Mehriban Bije 921, Əkrəm Məmmətli 446, cəmi 13.167. Deyirsən səs gəlir efirəm, mən Məhrəm bəyin telefonu Hüseyin bağlayayım. Deməli dostlar, sonra 3 dekabrda Mehriban Bije yenə, Mehriban bazımız hər gün göndərib. 11 puan göndermişti. İndira Güliyeva 26, Mehriban Bayramova 95. Həmin gün 132 puan yardım oldu. 4 dekabrda Güllü Maharova 75-49, Murad Cami 98, o 100 diyagonası çıxıb oradan. Şirinov 41-81, Elvin Şxaliyev 41-81, təşəkkürlər. Elçun Güliyev, Emil Refenius 3-64, Xuraman Rızayeva 41, Zəhrə Manaf 836, Rüstəm Gülid 41. Cəmi 352 pound. 6 dekabrda Emil Abligan 82-20, İlgar Tavuz 41-74. Cəmisi 123 pound. 124 demiyorlar buna. Və 8 dekabrda Pərmin qardaşımız 16-42, Mehriban Bije bacımız yenə də ödəyir 7-61. 23 həmin gün oldu. Aynı onun da İspanya'dan Arif adlı kardeşimiz 100 euro, yani 86 pound yardım etti. 13 dekabr, Ramiz Ayyub 41-96. Cəmsi Azərbaycan vətənlər 3070 pound pul ödənilibdi, yardım olubdu. Valdani ödənilməli məbləğ, bir dəqiqə. Burada deməli, mən dedim, Qoşqarın o bank biznes hesabıdır, oradan 20% dövlət vergi tutur. Ona görə mən də xahiş edirəm, təzir ancaq özünə keçirin. 2472 pound pul ödənməli idi. O pulun 1335-i poundan artıq ödənilibdi. 1137 pound inşallah bu axşam çatdırılacaq ya sabah səhərə qədər valideynin hesabına. Oldu mu? Bu belə. Valide xanımın dedim də hesabında ben indi 46 koymuşuq da kənara. Orada Rusiyadan gələn pullar yığılır. 72 min dəqiq yəni əlimizdə pul var. İndi bu dəqiqə yığılan 5-ci 500 minlik ki var Rusiyada. Ondan da müəyyən məbləğ o Adolf Hitler'in o ailə haqları çıxılandan sonra qalan məbləğ qoyulacaq o pulun üstünə. Yəqin ki yaxın 3 günə 4 günə bir ev deyəsən tapmışıq, 82 ya 84 mindir belə, Məhrəm bəy. İnşallah onu alıb, bazı adımızı köçürəcəyik oraya, inşallah Allahın kəbəliyinə. Xahiş edirəm, dostlar, istər o 1000 manatlı kampaniyada, istər də Avropadan edilən yardımlarda, istər Rusiyadan olan yardımlarda, kimin adı çıxmırsa, kiminki qeydiyyatı görsənmirsə, mütləq təziri yazın, söhbət pəncərəsi yazın, hamı görsün, adınızı yazın ki, məsələn, mənim adım məbləb bu, plan vaxt getirmişəm, ayın tarixini yazın, onu yoxlamaq təzirə. Çünki keçən ildə bizdə belə hadisə olmuşdu, bir Fransadan, bir də Amerikadan qardaşımız bizə, biri deyəsən 350 euro, Amerikadan da 250 dolar üzrə 2 dəfə. Sən demə, o şey, Məhrəm bəy, köhnə, Qoşqarın köhnə bank hesabı yadında qalıb, telefonunda. O hesabda bağlanıb, bir təzə hesab qoymuş Qoşqanın hesabını. Göndərirlər o köyün hesaba, bankda onu qəbul edir. Qoşqanın hesabı bağlı deyə Qoşqanın xəbər vermirlər. O pulun taliyi bilinmir necə olur. Göyə qanunla bir aya saxlayıb sonra qaytarma aldılar, amma indi başarı da fırlaq var. O qardaşlarımız sualcəyə çəkdir ki, pulu deyəsən qaytara da bilmədilər, batı yer topurlar. Ona görə xahiş edin, vaxtında xəbər edin. Kimin vaxt burada deyilmirsə, yazın, mənim özümə yazın, söhbət pəncərəsini yazın, hamı görsün. Bunu mən niyə belə edirəm, dostlar? Mən hamınıza tövsiyə edirəm, bütün gəncliyə. Pul olan yerdə çalışın, şəffaflıq olsun. Pul şeytanın bir yadınızda qalsın barmağıdır. İnsanı həmişə o tamahından tutub təliyə salır. Özünüzü xilasın, təmin saxlamanın bir yolu var. İctimai nəzarəti düzgün təşkil eləmək. Aşağılığı da yaratmaq ki, səni qorusunlar. İnsanlar səni qorusunlar da bir dəqiq saxlı, orada deyəsən səhv olubdur.
Mənim pulum keçmir bura. Abi şeytan alladı va. Əl işləyibdir, biraz oğurluyub oradan. Amma vətəndaş yaddan sarı ki, orada mən üzr istəyirəm qalba dəyməmək üçün mədəni surətdə. Mən göndərmişəm, sən də qeydiyyatı demədin. O baxımdan əzizən vətənlər, çalışın pul məsələsini həmişə yazılı eləyin və hesabatlı aşkar eləyin. Qardaşlar, Avropadan, dünyanın istənilən yerindən bizə yardım edənlər mütləq yazın. Ki, adınızı oxudum mən buradan, bunu ayrıca biz paylaşacaq və proqramımızda yardımla bağlı. Diqqətdən baxın, kimin məbləği göstərmir, keçməyibdir, bizə xəbər edin, xahiş edirəm. Özə söhbət pəncərəsindən yazın ki, qurban mənim filan, sənin ki, dedim, orada mənim adım olmadı, ya mənim ən azım göndərdiyim filan gün göndərdiyim məbləq olmadı. Mədəm bə bilsin ki, burada pulda hesabda hesabata nəsə bir haramlıq var, oldu mu?